1994-cü il ateşkəs imzalanandan sonra Azərbaycanın ordu quruculuğunun bir məqsədi var idi. İşğal altında olan əraziləri azad etmək. Müharibədən yeni çıxan ordunun yenidən qurulması elə də asan başa gələn iş deyildi. Ölkədə siyasi vəziyyəti stabilləşdirmək, vahid komandanlığı təmin etmək, silahlı qüvvələrin problemlərinin həlli və hər tərəfli təminatı. Bütün bu işlerin arxasında vəsait və işə peşəkar yanaşma dururdu. İllər keçir, ordu quruculuğu tədricən həyatı keçirilirdi. Ölkənin iqtisadi potensialının yüksəlməsi özünü silahlı qüvvələrin quruculuğunda da göstərməyə başladı. 2000-ci illər ordunun həyatında artıq yeni bir era idi. Ali Başkomandan İlham Əliyevin ordu quruculuğuna xüsusi diqqət yetirməsi, bir sıra dövlətlərlə hərbi sahədə əməkdaşlığın möhkəmləndirilməsi, zabitlərimizin dost ölkələrin ali hərbi məktəblərində hazırlanması, maddi texniki təminatın ildən ilə yaxşılaşdırılması silahlı qüvvələrin inkişafında özünü aşkar göstərirdi. 2008-ci ildə keçirilən hərbi parad 1994-cü il atəşkəsindən sonra ilk dəfə idi ki, ordunun gücünü göstərirdi. Keçirilən bu paraddan sonra ordunun gücünə inam sürətlə artmağa başladı. 2011, 2013, 2018-ci illərdə keçirilən hərbi paradlar həm də bir növ hesabat xarakteri daşıyırdı. Hər il keçirilən iri miqyaslı hərbi təlimlərində hədəfi bir idi. Ordu qarşısına qoyulan tapşırığı gec ya tez həyata keçirməli idi. Bunun üçün ordunun hər an döyüşə hazır olması mütləq şərtlərdən biri idi. Hiss olunurdu ki, ordu böyük müharibəyə hazırlaşır. Bir sıra ölkələrdən alınan müasir silah və texnika, eləcə də təlimlərin müxtəlifliyi belə deməyə əsas verirdi. Getdikcə aydınlaşırdı ki, torpaqlarımızın işğal etmiş düşmən ordumuzla üzləşəcək. Ordumuzun bütün göstəriciləri var idi. Dünya orduları reytingində ilk 50-likdə yer almaq, peşəkar şəxsi heyət, müasir silah və texnika, torpaqların işğaldan azad etmək istəyi. Aprel döyüşləri Qarabağın işğaldan azad edilməsinə dair ilk ciddi siqnal idi. 4 günlük müharibədə ordumuz düşmənin gözləmədiyi taktika və silahlarla sarsıdıcı zərbələr indirdi. Bu ordumuzun illər boyu yığdığı təcrübə və bacarığın nəticəsi idi. Tovuz döyüşləri isə vətən müharibəsi öncəsi son sınaq idi. 27 sentyabr 2020-ci il başlanan hərbi əməliyyatlar ordunun əsil gücünü göstərdi. Ali Başkomandan ordu və millətin güc və birliyinə inanırdı. 44 gün ərzində Ali Başkomandanın iradəsi, ordunun gücü, mülkülərin silahlı qüvvələrə hər tərəfli dəstəyi, ərazilərin düşməndən tam təmizlənməsi ilə nəticələndi. Silahlı qüvvələr peşəkarlıq, yüksək texnologiyalara və döyüş qabiliyyətinə arxalanaraq 30 illik problemi 44 günə həll etdi. Azərbaycan silahlı qüvvələri bir daha sübut etdi ki, qarşısına qoyulan istənilən əmri yerinə yetirmək iqtidarındadır. Ali Başkomandan ordu, xalq üçlüyünün dəmir yumruğu bu bacarığın əsas meyarıdır.